hər vaxtınız xeyir olsun. Realı izləyirsiniz. Artıq dünəndən etibarən Bakı Expo mərkəzində Bakuto 2019 25-ci yubiley beynəlxalq telekommunikasiya innovasiya yüksək texnologiyalar sərgisi öz işinə başlayıb. Hər il olduğu kimi bu ildə bu tədbirdə bir-birindən maraqlı layihələr təqdim edilib və bu belə deyək, artıq burada bir neçə şirkətin stendi qurulub və qeyd etmək istəyirəm ki, sərgi Xəzər bölgəsində innovasiya və yüksək texnologiyalar sahəsində ən böyük hadisə olmaqla yanaşı, həmçinin işgüzar əlaqələrin qurulması üçün unikal bir məkandır. Sərgidə 23 ölkədən 238 şirkət təmsil olunur. Bunların arasında 11 şirkət məhz bizim milli, belə deyək, öz şirkətlərimizdir. Və qeyd etmək istəyirəm ki, ABŞ, Belarusiya, Birləşmiş Ərəb Əmirlikləri, Fransa, İran, İsrail, İtaliya, Rusiya, Sloveniya, Türkiyə, Xorvatiya və digər ölkələrin ticarət palataları və səfirliklərinin dəstəyi ilə aparıcı IT şirkətlərindən ibarət milli qruplar da sərgidə təmsil olunur. Bunu da qeyd etmək istəyirəm ki, stendlərdə həm iş, həm də gündəlik həyat üçün ağıllı həllər təklif olunur. Burada bir neçə sərgi çərçivəsində bir neçə tədbirlər də keçiriləcək və hazırda sərgilə, yəni Bakı Expo mərkəzində tədbirlər keçirilir müxtəlif stendlər qarşısında. Qeyd etmək istəyirəm ki, sərgi ayın 6-sına dək davam edəcək. Yəni, dünəndən başlayan sərgi 3 gün çərçivəsində davam edəcək və ölkədə baş verən texnoloji yenilikləri öyrənmək istəyən, yeniliklərdən xəbərdar olmaq istəyənlər sərgidən iştirak edə bilərlər, gəlib ayın 6-sına dək sərgiyə baş çəkə bilərlər və qeyd etmək istəyirəm ki, sərginin açılışı dünən baş tutdu və dünən Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirim Ramin Uluzadə sərginin açılışını etdi. Bugün isə səhər saatlarında ölkə başçısı Prezident İlham Əliyev və birinci vice-prezident Mehriban Əliyeva sərgiyə baş çəkdi. Onlar sərgidə olan stendlərlə, pavilyonlarla tanış oldular. Və bir də qeyd etmək istəyirəm ki, artıq 3 gün davam edəcək sərgi bu saat 7-yə qədər davam edir. Və onu da bir daha qeyd etmək istəyirəm ki, sərgidə bizim ölkədən, yəni Azərbaycan ölkəsinin 11 şirkəti təmsil olunur və qeyd etməkdə fayda var ki, bu sərgi ölkəmiz üçün, həmçinin də Azərbaycan belə deyək, məhsullarının dünyaya tanıtımı üçün önəmli və gərəkli bir sərgidir. Sərgi haqqında daha ətraflı xəbərlərdən məlumat əldə etmək üçün, xəbərdar olmaq üçün Realın efirini izləmədə qalın.